Azərbaycan çox təhlükəsiz ölkədir. Biz öz gözlərimizlə buradakı sabitliyin, rahatlığın və inkişafın, tolerantlığın şahidi olduq. Bu sözləri Milli Məclisin qonağı olan Avropa Parlamentinin üzvləri bildiriblər. Mətbuat konfransında çıxış edən qonaqlar Bakının UEFA Avropa Liqasının final oyununa yüksək səviyyədə hazırlaşdığını qeyd ediblər və bundan əvvəl qərb mediasında yayılan fikirlərin tamamilə əsassız olduğunu deyiblər. Mən gördüm ki, çox sülhsevər millətsiz. Bakı tamamilə təhlükəsiz şəhərdir. Rahatlıqla küçədə gəzmək olur. Mən dünən axşam bulvarda oldum. Çox xoş mənzərə vardı. Gənc ailələr uşaqları ilə birlikdə sakitcə gəzir, əylənirdilər. Həm də heç nədən narahat deyildilər. Təhlükəsizliyə arxayın olduqları hiss edilirdi. Qərbdə son illər təəssüf ki, belə səhnələrə az rast gəlinir. Mən öz ölkəmdə, Azərbaycanda gördüklərimi təbliğ edəcəm və deyəcəm ki, Azərbaycan gəlib görməli və təhlükəsiz gözəl bir məkandır. Lobbi üçün izah edəcəm, necə modern və iqtisadi cəhətdən inkişaf etmiş bir ölkəsiz. Azərbaycandakı iqtisadi inkişaf məni heyrətləndirir. Ölkənizin apardığı siyasəti də çox bəyənirəm. Bu ölkədə tolerantlıq yüksək səviyyədədir. Sizin müstəqil siyasətiniz var. Böyük güclərdən asılı deyilsiniz. Siz tarazlığı, qonşuluq siyasətini qoruyub saxlaya bilmisiniz. Azərbaycan çox təhlükəsiz ölkədir. Ermənistan Azərbaycana qarşı aparan informasiya müharibənin bir tərkib hissəsidir. Yəni ki, biz hamımız bilirik ki, həmin o stadiondakı bir oyun olacaqdır, həmin bu stadionda nəinki bir erməni, onlarla Ermənistan komandası, Ermənistan bayrağından keçmişdi Avropa oyunlarının açılışında. Siz bilirsiniz ki, o bütün komanda keçmişdi və Arsenaldan fərqli olaraq onlar burada bir gün yaşamamışlar, bunlar burada 3 həftə yaşamışdılar və onlar 50 nəfər idilər. Və bu günləri siz bilirsiniz ki, gimnastik sarayında mübarizə aparıları, medallara göründü, dünya çempionatında mübarizə aparıları, ona görə çox gülünçdür bəzi o söhbətlər.